olsun ki, Almaniya ikili vətəndaşlığı qəbul edir, Azərbaycanda ki, bu qadağandır? Yəni, bu sualla və yaxud da belə bir şübhə ilə mənim vətəndaşlıqla bağlı videomun altından yazanlar çox oldu və onların verdikləri sual oldu ki, Azərbaycan bunu qəbul edirmi? Bildirmək istəyirəm ki, hər bir dövlətin özünün daxili qanunvericiliyi ilə vətəndaşlıqla bağlı məsələləri tənzimləmək hüququ vardır və Almaniya sizə, baxmayaraq ki, siz Azərbaycan vətəndaşısınız və yaxud da başqa ölkənin vətəndaşısınız, sizə ikili vətəndaşlığı və yaxud da üçlü vətəndaşlığı almağa imkan yaradır, imkan verir. Yəni, bu deməkdir ki, sizin Azərbaycan vətəndaşlığınız qaldığı halda siz Alman vətəndaşlığını da əldə edə bilirsiniz. Yəni, bunun Azərbaycan qanunvericiliyi ilə hər hansısa bir formada əlaqəsi yoxdur. Azərbaycan bunu qadağan etsə belə, yəni Almaniyada siz ikili, yəni Alman vətəndaşlığını ikinci vətəndaşlıq kimi əldə edə bilərsiniz. Təbii ki, Azərbaycana münasibətdə Azərbaycan dövləti sizi öz vətəndaşı kimi tanıyacaq və sizin Alman vətəndaşlığınızı tanımayacaq, amma bu sadəcə Azərbaycan Respublikasının öz ərazisi daxilində olacaq. Yəni siz Azərbaycanda olmasanız, Azərbaycan dövlətinin sizin hansı vətəndaşlığınızın olması və bunu necə tənzimləməsi heç bir formada maraqlandırmamalıdır. Və bir də bildirmək istəyirəm ki, əgər siz, bu da ikinci sualdır və insanları əsasən maraqlandıran suallardan biridir, bəziləri bildirirlər ki, biz artıq Azərbaycan vətəndaşlığından çıxmışıq bu qanun qəbul olmadan əvvəl və biz yenidən Azərbaycan vətəndaşlığına qayıda bilərikmi? Və bu zaman artıq Azərbaycan dövlətinin qanunu keçərlidir. Yəni, siz artıq Alman vətəndaşlığını almışsınızsa və Azərbaycan vətəndaşlığından çıxmışsınızsa, siz Azərbaycanda vətəndaşlığa qəbul üçün yenidən müraciət etməlisiniz və bu zaman Azərbaycan dövləti görəcək ki, siz artıq Alman vətəndaşısınız. Və o zaman Azərbaycan vətəndaşı, Azərbaycan dövləti, üzr istəyirəm, sizin sizi Alman vətəndaşı kimi öz vətəndaşlığını almaqda problem yarada bilər. Çünki Azərbaycan qanunvericiliyinə görə ikili vətəndaşlıq qadağandır. Sizin artıq Alman vətəndaşlığınız olduğundan dolayı Azərbaycan dövləti sizə yenidən öz vətəndaşlığını verməkdən imtina edə bilər. Təbii ki, istisnalar var vətəndaşlıqla bağlı qanunda və yenə də cəhd edə bilərsiniz həmin o istisnaların təsir dairəsinə düşmək, xüsusilə də Azərbaycan dövləti üçün lazımlı şəxs, Azərbaycan cəmiyyəti üçün lazımlı şəxs sayılırsa, məsələn, idmançı olaraq və yaxud da elm sahəsində alim olaraq, bu zaman yəni Azərbaycan vətəndaşlığını ikinci vətəndaşlıq kimi əldə edə bilərsiniz. Yəni Azərbaycan dövləti sizə öz vətəndaşlığını ikinci və yaxud da üçüncü vətəndaşlıq kimi verə bilər. Ümid edirəm ki, suallarınızı cavablandıra bildim, çünki bununla bağlı həddindən artıq çox suallar verilmişdi mənim son videomda. Hansı ki, artıq 100 mindən çox baxışa sahibdir, baxışı var idi. Və ümid edirəm ki, həmin şəxslərin sualları cavablandırıldı. Yenə də suallarınız olarsa, bu videonun altında şərh bölməsində yazıb suallarınızı verə bilərsiniz və bununla bağlı da yenidən kiçik bir videoda çıxış edə bilərəm. Təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.